Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin tam mərkəzində Heydər Əliyev prospekt yolun kənarında 9 mərtəbəli binanın 6-cı mərtəbəsində orijinal 3 otaqlı yelçəkə mənzil təqdim edirəm sizlərə. Bura gördüyünüz girişdən sağda bir otaqdır. Qarşıda balkon yerləşir. Bütün otaqların hamısının baxışı balkonadır. Kupçalıdır. 9 mərtəbəli binanın 6-cı mərtəbəsində Leningrad proyektlidir. Giriş qapısıdır. Bura gördüyünüz giriş qapısı damafon. Yəni təmiri normal təmirdir. Sanitar qovşaqlarımız ayrı ayrılıqda yerləşir. İkinci bir sanitar qovşaqdır. Qazı su işığı daimidir. Tam mərkəzdədir. Heydərpa Köhnə bazarın yaxınlığındadır. Bura mətbəx hissəsidir. Buranın da balkonu gördüyünüz kimi belə bir balkondur. Hər iki tərəfə binanın baxışı var. Keçək hissi Leningrad proyektlidir. Bura gördüyünüz mənzilin qonaq otağıdır. Belə bir qonaq otağı gördüyünüz kimi. Bunda mənzil əşyası satılır. Mənzildə qalan əşya mətbəx mebeli, kombi qalacaq. Keçək sizi yataq otağı ilə tanış edim. Bura gördüyünüz mənzilin yataq otağıdır. Geniş bir yataq otağıdır. Leningrad proyektlidir. Gördüyünüz kimi təmiri də normal təmiri var mənzilin. Dəyərli kanal izləyicilərimiz, bu mənzil ilkin olaraq 135 min manata satışa çıxardılıb. Bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir mənzillərimiz çıxdıqca sizin məlumatınız olsun. Sağ olun.